لبيك لا شريك لك لبيك والنعمة لك والنعمة لبيك لا شريك لك لبيك مبارك عليك الاستي ما شاء الله Maşallah mənə hacanalarımız Allah qılıb İndi Safa Mərvə gəl Bismillah Akbar Allah Rabbi Ələmin Kəbələrimizi qəbul qısın Bakılarımız maşallah saçlarını almış gəl Allahümme ləbbəyk Ləbbəyk ələ şərikə ləkə ləbbəyk لبيك لا شريك لك لبيك إن الحمد والنعمة لك والملك لا شريك لك لبيك اللهم لك لبيك لك والملك لا شريك لك لبيك اللهم لبيك لبيك اللهم لبيك لبيك لا شريك لك لبيك لبيك لا شريك لك لبيك إن الحمد إن الحمد لبيك اللهم لبيك لبيك لا شريك لك أنا حاجلارımız مبارك Araya gelişti. Dualar icabat olur. Dualar sualıyla. Amin. Ya Rabbi. Ya Allah. Ya Allah. Ya Allah. Ya Allah. Maşallah hacılarımız bugün güdən bir başqaca bir hacı var. Maşallah. Mübarək Kəbəni üstdə yangi Kəbə pöştü. Yəni yangi üstü getirilən pöştü deyilir. Ana! Atina! Bir dünya hasana! Ve fil ahireti hasana! Maşallah mənə hacanalarımız tavaftan gəyir. Maşallah. Elhamdülillah hacılarımız bilən tavaf tıkılıb. İndi Safa Mərvə gəl. Her yedi yapız. Bismillah Akbar. لبيك اللهم لبيك لبيك لا شريك لك لبيك إن الحمد والنعمة لك والملك لا شريك لك لبيك اللهم لبيك لبيك لا شريك لك الله ربي العالمين tövbələrimizi qəbul etsin. Anadan tuğulğan gödəkdən qılıb hamamızı günahlardan pakilab qoysun. Sallallahu əleyhi və səlləm. Ana hacılarımız maşallah saçlarını almış. Nəbətdə duruş. Sərdaraşxana ana. Məkkədəki haram da oldu da iyi saatler sonalar. Maşallah bana hakim bu. Saçlarını aldırdı.